Salamun aleyküm, aziz mötəbər, hörmətli izləyicilərimiz. Bugünkü qonağım olduğum ev Ağbirçək anamızdır, 79 yaşı var. Həm də onu da qeyd edeyim ki, mən nənəm. İndi onunla həm söhbət alacağım. Nənəmin 79 yaşı var, 11 övladı var, 6 nəvəsi var, 24 dənə də nəticəsi var. Üçü qız deyil, səkizi oğlandır. Allah hamısının canını sağ eləsin. Dördü ruhiyyətdə yaşayır. Allah can sağlığı versin. Balalarının balalarına bax. Hamısına salam deyirəm. Ey nə balalarım, əzizlərim, iramlarım, istədiklərim. Balalarımın da balaları institutda oxuyur. Biri qızım medalla girib. Qızım medalla girib. Məktəbə. Allah saxlasın, Allah can sağlığı. İstədiyinə, arzusuna çatsın. Nənə, inşallah bir iki də bayatıdan deyil, hə? Kasaları irəkdədir. Hər birisi bir tərəfdədir. Yarım gedən bir həftədir. Yar bizə qonaq gələdir. Bilmirəm, haçaq gələdir. Söz verib, sabah gələdir. Şağlı ev bazardır. Şahsız öyün məzardır. Allah hər bir şah kismət eləsin. Hər bir soy kismət eləsin. Allah marada da toy kismət eləsin. Can sağlığı versin. Anasına, Allah qardaşına şafa versin. Bərdim var deyil, bilinməsin. Ölsünü day balalarım, görünməsin. O qədər bərdim var deyil, bütün dərdlərə qaçsın, bərd içində bilinməsin, görünməsin. Ay balam. Eynvi, gəlin elə bala, xəstələnərsən, Allah iraq edəsin xəstəliyidir. Nə deyəcəkdim ha, yadımdan çıxdı. Amin. Gəlib yedi Allah balalarına dayaq dursun. Allah uza bərəkət getirsin, xeyir bərəkət getirsin. Allah bala, üç gün görkəlməklə ilahi pərdəliyə. Ay bala, ay balalarım, ürəyəm əsifsizdən özüm Allah. Yaxşı günlərin. Gəlin gətirsinlər, o eləsinlər, Allah can sağlığı versin. Yaxşı günlərin, yaxşı günlərin olsunlar, bir-birinə can desinlər, can eşitsinlər. Ay bala, bir-birinizə həməsə, həm oğluyən, həm qızıyən, can deyəsiniz, can eşitəsiniz. Dədimlə, anunla, patunla, qardaşınla, ay bala, Allah özü can sağlığı, həm oğlu, aləlindən deyədir. Allah şükür, bir uşaq anasıyam. Qəhrəman anıyam. Allah can sağlığı versin. Hamısına can sağlığı, ay Allah. Hamısına can sağlığı versin. Allah balalarının canını sağ edəsin. Ziyafət, onlar, Baxtiyar, Şəmsiyar, Şəhriyar, İrami. Allah onları söndürsün. Ay Allah, onları Allah söndürsün. Bütün Azərbaycanlıların hamısına salam deyin. Allah nihayət salın. Sağ salamat qurtarsın Nihat məktəbi. Diplomun alıb, xeyrin görsün. Səlim sağ salamat qurtarsın. O gün olsun ki, Ələkbərlə məktəbə girsin, salamat qurtarsın məktəbi. Ay balalarım, Allah sizə can sağlığı. Can sağlığı. Thank you.